Salam Səbinə, hər vaxtınız xeyir. Bəli, xəbər verdiyimiz kimi bugün ölkədə növbədən kənar parlament seçkiləri keçirilir. Biz azad olunmuş Xocalıdayıq. 118 saylı Ağdam Xocalı seçki dairəsinin 71 saylı seçki məntəqəsindəyik. Burada da səhər saatlarından etibarən Xocalı sakinləri və burada çalışan adiyyatı qurumlarına məkdaşları gələrək öz namizətlərinə belə deyək səs verirlər. Elə səhər saatlarından da digər məntəqələrdə olduğu kimi bu məntəqədə də biz seçici fəallığını müşahidə edə bilirik. Ümumiyyətlə, seçki prosesi bu məntəqədə necə gedir? Bu barədə biz daha ətraflı məlumatı elə 71 saylı seçki məntəqəsinin sədri Sovet Allahverdiyevdən öyrənəcəyik. Sovet müəllim, salam, hər vaxtınız xeyir. Necə gedir proses? Səhər saat 8-də məntəqədə açılıqdır. Hal-hazırda 150 nəfər seçici gəlib. İstədiyi namizədi seçibdir. Bizlərə ki, hər şey qaydasındadır. Yəni, yaxşı seçildi. Ümumiyyətlə, nə qədər adamın səs verməsi nəzərdə tutulurdu bu məntəqədə? Bizdə 405 nəfər seçici olmalıdır. Hal-hazırda 150 nəfər seçici gəlib öz səsini veribdir. Çox sağ olun, Sovet müəllim, minnətdaram. Bəli, qeyd eləmək istəyirəm ki, bir daha bugün ölkədə növbədən kənar parlament seçkiləri keçirilir və bu, belə deyək, mühüm tarixi əhəmiyyət kəsb edir. Çünki ilk dəfədir ki, parlament seçkiləri suveren, müstəqil Azərbaycanın, belə deyək, hər qarışında keçirilir. Bundan əvvəl bu torpaqlarda seçkilər keçirilmişdi. Bildiyimiz kimi, prezident seçkiləri də azad olunmuş ərazilərdə də keçirildi. Lakin parlament seçkiləri ilk dəfədir ki, məhz bu ərazilərdə keçirilir. Elə müşahidəçilərə yaxınlaşmaq istəyirəm. Salam, hər vaxtınız xeyir. Öz-özü təqdim edin, zəhmət olmasa. Cəbrəl Ömməz Əhər Mikail oğlu müşahidəçi. Seçki prosesini izləyirsiniz səhər saatlarından. Necə gedir, necə dəyərləndirirsiniz? Lap yaxşı. Səhər saat 8-dən seçki başlanılıb. Namizətlər gəlib istədiyi namizədə səs verib gedirlər. Heç bir qanun pozuntusu olmayıb. Çox sağ olun, minnətdarım. Bəli, Səbinə, biz növbəti buraxılışlarda azad olunmuş ərazilərdəki digər seçki məntəqələrindəki ümumi vəziyyət haqqında seçki prosesi necə gedir, onun haqqında da məlumatı sizin və tamaşaçılarımızın diqqətinə çatdıracaq və bir daha xatırlatmaq istəyirəm ki, biz 118 saylı Ağdam Xocalı seçki dairəsinin 71 saylı seçki məntəqəsində, hansı ki, bu seçki məntəqəsi Xocalının Təzəbinə kəndində yerləşir və səhər saat 8-dən etibarən burada da Xocalı sakinləri, eyni zamanda burada çalışan adiyyatı qurumların əməkdaşları da məntəqəyə gələrək parlament seçkilərində öz namizədlərinə belə deyək səs verirlər. Hələlik bizdən bu qədər, Səbinə. Buyur, söz yenidən sizdədir. Təşəkkür edirik sizə Orxan ətraflı və dolğun məlumatınıza görə.